etməli sentyabr ilkisində canlı yayında hamımızın hürmət etdiyimiz Mir Möhsüm İbrahimov bizim canlı yayına qoşuldu. Bizim izləyicilərimizdə və mən də daxil olmaqla belə bir sual ünvanladı. Günün keçən hissəsi, qalan hissəsinin yarısından 3 saat çoxdur. Hal-hazırda saat neçədir? Sualı qoyun oraya. Onu da məlum edin ki, sizə o canlıdan, yəni vacib işinə qədər olaraq canlıdan çıxdı. Bizim uşaqlar da bir sıra fərziyələr irəli sürdülər. Mənim də vaxtım olmadı ki, onu orada yazım, izah edeyim. Canlıdan sonra bu misalı araşdırdım. Yəni bizim uşaqların hamısı cavab yazanlar səhv cavab yazmışdılar. İndi doğru həlli göstərirlər. Yəni saat bilirik ki, 12 saatdan ibarətdir. Sutkamız isə 24 saat. Yəni gün 12-dən başlayıb dəyişir. Gecə saat 12-dən sonra sutka gün dəyişir. 12 saat olur, gün orta 12, lübbət 12 saat tamamında da sutka tamam olur. Biz qəbul edirik ki, keçən hissəmiz də bilmirik haradadır. Keçən hissə ilə qalan hissənin cəminin 24 olduğunu bilirik. Bir sutkamız 24 saatdir. Şərtə görə bizə verir ki, keçən hissə, elə işarələmişəm, bərabərdir, qalan hissənin yarısından 3 saat çox olarsa. Sistem tənbiq vurmuşam, keçən hissənin bu qiymətini gətirək yuxarki tənbiqdə, keçən hissənin yerini qoysaq, bu tənbiq alarıq, 3-ü sağa keçirərik, qalan hissənin yarısına, qalan hissəni toplasaq, 2-də 3 qalan hissə bərabər 21 olan 3-ü keçirdim bu tərəfə, çarpaz vurdum, aldım, onu hər tərəfə 3-ə qoydum, qalan hissəmiz 14. Qalan hissəmiz 14, isə deməli keçən hissəmiz 10 saatdır. Gəlin indi buradan baxaq. Gecə saat 12-dən sutka dəyişməyə başlayıb. 10 saat gəlsək, bura 9. Deməli, hal-hazırda səhər saat 10-dur. Qalan hissəmiz buradan aydındır. Bu keçən hissədir. Bu hissə keçən hissəmizdir. Burada qaldı 2 saat. Yəni 11-12 keçdik buraya. 12-dən də yenə bir tam dövrə vurduq. 12 saat burada, 2 saat da burada, 14 saat deməli cavabı düz tapmışıq. Keçən hissəmiz 10 saatdir, qalan hissəmiz 14 saatdir. Hal-hazırda saat 10:00. Hal-hazırda saat 10:00. Sağ olun, hoşça qalın.